Aşura günü əzizlərim yəqin günüdür və yəqinin ən maksimum zirvəsidir Aşura günü və onun misalı Vəhəb və onun ailəsində təmsil edir. Vəhəb cəmi Məhərrəm ayından bir həftə, yəni Aşuradan 17 gün qabaq İmam Hüseyn əleyhissalamı tanıyıb. Vəhəbin hadisəsini eşidəndə insan xəcalət çəkir. 17 gün İmam Hüseyni tanıyan Aşura günü İslam'a və insanlığa elə bir töhfə verdi ki, heç 100 illərlə tanıyanlar bu töhfəni verə bilmir. Vəhəb Aşura günü meydana gedəndə yenə təkrar deyirəm, bu önəmlidir, bunu yadda saxlayın. 17 gündür İmam Hüseyni tanıyıb. Amma 1400 ildir biz İmam Hüseyni tanıyanlar hələ namazsızıq, hələ oruçsuzuq, hələ dilimizdə qeybət, hələ dilimizdə böhtan, hələ dilimizdə yalan, hələ də onun bunun haqqına göz tikmək, hələ də qadınlarımız, bacılarımız hicabsız, hələ də, hə. Amma 17 gündür İmam Hüseyni tanıyan Vəhəbdən və onun anasından və həyat yoldaşından bu Aşura günü bir yəqin dərsi alay. Vəhəb meydana gedir, həyat yoldaşı deyir ki, Vəhəb, ixtiyar sənindir, amma getməmişdən qabaq, gərək mən İmam Hüseynin yanına məni aparasan, İmam Hüseynin yanında mən bəzi şərtlər qoyacam. Vəhəb dedi, gedək. Gəldilər İmam Hüseyn əleyhissalamın yanına, Vəhəbin yoldaşı, o cavan gəlin, sayılı günlərdir ailə qurmuşdular. Dedi ki, məni apar İmam Hüseynin xeyməsinə. Vəhəb özünə məxsus bir həya ilə gəldi İmam Hüseynin xeyməsinə. Dedi, ağa, adın demədi. Dedi, bunun sənə sözü var. İmam Hüseyn dedi, qızım gəl, buyur, sözvidir. Gəldi iki nəfər oturdular ağanın huzurunda. Dedi, ağa, mənim sözüm yox, mənim şərtim var. Ağa dedi, buyur qızım, şərtividir. Dedi, şərtim, birinci şərtim budur. Mövlamız, ağamız, Vəhəb şəhid olandan sonra mənim ondan başqa heç kəsim yoxdur. Sən xanım Zeynəbə tapşır, məni özündən ayırmasın. İmam Hüseyn dedi, qızım, Zeynəb səni öz balalarından ayırmaz. İkinci şərtinə bax, ikinci şərtinə bax. Dedi, Hüseyn, mövlamız, ağamız, ikinci şərtim budur. Vəhəb sənin yanında söz versin. O ki, sənin huzurunda şəhid olacaq, yəqinə bax, yəqinə bax. O ki, sənin huzurunda şəhid olacaq, Allah ki, ona cənnət verəcək, cənnət nimətlərindən biri də huridir. Vəhəb sənin huzurunda söz versin, cənnətdə huriləri görəndə məni yaddan çıxartmayacaq. İmam Hüseyn elə ağladı burada. Vəhəb şəhid olanda da bilirsiniz, bu xanımının bizə verdiyi yəqin dərsidir. Anası gör bizə necə yəqin dərsi verdi. Vəhəbin kəsilmiş başın, çünki ən uzağı meydana baxanlar təllin üstündən baxırdı. Amma Qəmər xanım, adı Qəmər xanım olub. Vəhəb məşhurdur, Vəhəbin anası deyərlər, amma adı Qəmər xanım. Bu Qəmər xanım təllin üstündən baxmadı. Təldən də düşdü aşağı. Qətligahın lap yaxın yerində qalmışdı, baxırdı oğlunun şücaətinə. O ki, yaxından baxırdı,
Vəhəbin başın kəsəndə kəsilmiş başın attılar onun ayağının altına. Amma ana gör nə inədi. Oğlunun kəsilmiş başını aldı qucağına. Üzündən gözündən tozu sildi. Öpdü. Təzədən meydana atıb dedi, biz Allah yolunda verdiyimizi geri almırıq. Aşuranı aşura eləyən budur, əzizlərim. Aşuranı əzəmətli eləyən budur. Aşuranı yaşadan budur. Bu dərsləri biz aşuradan almasaq, həyatımıza tətbiq eləməsək, o zaman aşuranı dərk eləyənlərdən, onun feyzinə çatanlardan olmaq çətin məsələdir, əzizlərim. Aşura vəfa dərsi ilə doludur. Aşura vəfa günüdür.